Amerikanın Qətər və Birləşmiş Ərəb Əmirliklərindəki hərbi kontingentlərinin döyüş vəziyyətinə gətirildiyi barədə məlumatlar yayılıb. Bu barədə Fox News telekanalının jurnalisti Lucas Tomlinson Twitter hesabında yazıb. Onun sözlərinə görə, səpahın dünən başlayan hərbi dəniz təlimləri zamanı Birləşmiş Ştatlar hərbiçilərinin sözü gedən 2 ölkədə mənziləndiyi bazaların yaxınlığına doğru 3 raket buraxılıb. Bundan sonra qüvvələrə döyüş vəziyyətinə gəlməyə əmri verilib. Adda açıqlanmayan Birləşmiş Ştatlar rəsmiləri əmiri də kanala bildirib ki, raketlər Qətərdə Əl-Üdeid, Birləşmiş Ərəb Əmirliklərində isə Əl Zəfrə hərbi hava bazalarına çox yaxın sulara düşüb. CNN-in hərbi məsələlər üzrə jurnalisti Barbara Starr isə Twitterda qeyd edib ki, İranın Əl Üdeid və Əl Zəfrə istiqamətlərində atdığı raketlərin bazalara doğru gəldiyinə dair məlumat əldə edildikdən sonra Birləşmiş Ştatlar qüvvələri döyüş vəziyyətinə gətirərək bir müddətlik raket hücumundan qorunmaq üçün sığınacaqlara yerləşdiriliblər. Qeyd etmək lazımdır ki, İranın hərbi dəniz qüvvələri və Sepah dünənindən etibarən Pəyambəri Əzəm 14 adlı hərbi təlimlərin son mərhələsini icra etməyə başlayıb. 2 gün davam etməsi planlaşdırılan manevrlər bu gün sona çatacaq.